Vahbelerin sponsorları. Steve Ball Mebre Salonu. Çarşamba günü ise demek biz yine de Dünya TV'nin efirinde eminle bak böyle herkesin evlerinin bak el efir vasitesiyle konağıdır. Tabii ki 2 saat ərzində maraqlı, tam səmimi söhbətlər ve sevilen yeni ifalar yalnız bu brendin təqdimatında sizlere ardıcılı olarak təqdim olacak. Ve ansamblı təqdim edim yeniden kitar ifaçımız Aslan, Qoşa Nağarada Faik, Vahid, Nağarada Zahid, Sintisatrda Nail, Qarmonda Seyid Namik ve bizim güzel yaşta büyük olan bizim sənətkarlarımız var. Tabii ki bunları da güzel təqdim edək. Yeterince artık sənətdə sözlerini deyiblər. Nə ilə? Öz sənətləriyle. Bizim tarifatımız İntikam Bey. Ve tabii ki güzel bir həm sənətdə sözünü demişsiniz, həm həyatda gözəl bir dostlar qazanmışsınız. Təbii ki, bu da nəyinizlə, öz bacarığınızla. Sizi salamlıyorum, xoş gəlmişsiniz. Və bizim həm skripka, həm kamança ifaçımız, gözəl sənətkarımız Mərkəz müəllim. Xoş gəlmişsiniz. Sizləri xoş gördüm. Təbii ki, 2 saat ərzində bu gözəl ifaçlarımızı müşahidə etmək məsuliyyət yük simbolunda düşür. Ona görə 50-50-dir. Çalışın ki, müğənnilərə enerjini yaxşı ötürün ki, onlar da sizə baxıb daha da ürəklənsin, daha da belə həvəsə güşə gəlsin ki, gözəl ifalar təqdim etsin. Bu həftə səbəbkarımızı təqdim edim. O səbəbkar ki, yetərincə nəinki Azərbaycanda, hətta başqa ölkələrdə öz səsi ilə tanınır. Araz Qarabağlı, buyursun, gəl alqışlayaq. Araz bəy, gözəl müğənnimiz. Araz bəy, bu həftə biz çalışdıq ki, yəni bir yerdə qərarlaşdırdıq ki, elə bir qonaqlar təqdim edək ki, həm sizin, həm bizi izləyən, izləyəcəyən ürəyincə olsun. Elə bu istək də yerinə yetirilir, real oldu. İndi mən sizi dəvət etdim ki, niyə? Səbəbkar olaraq. Amma bugün bu masada həm dəyərli insanlar var, həm xoş, gözəl insanlar var. Həm sənət baxımından, həm həyat baxımından. Ona görə istəyirəm ki, bir yerdə təqdim edək. Araz bəy, sizi iki növbədə salamlayıram. Və şadam ki, biz efirdə görüşdük. Və 2 saat ərzində bir yerdəyik. İndi inşallah maraqlı olar. Təbii ki, o çalışır ki, həmişə hər həftə maraqlı proqram təqdim edək xalqımıza. İlk növbədə sizin salamınızı eşidək, sonra qonaqları bir yerdə təqdim edək. Emin, mən öncə Dünya TV-nin rəhbərini salamlayıram. Sizləri salamlayıram. Ansamblı salamlayıram. Qonaqlarımızı salamlayıram. Hamısı xoş gəlib. Əziyyət çəkiblər. Uzaq yol qəhd edənlər var. Azərbaycan xalqını salamlayıram. Bütün dünyanı salamlayıram. Yəni öz bacardığımızı, sənətimizi inşallah qoyarıq ki, nə var nə göstərərik xalqımıza. Bizim gözəl axsaqqalımız, söz ustası, kamil bir insan. Masa bəy, ümumiyyətlə el şənliklərində qəşəng ürəklə qarşılanırsınız. Yəni təbii ki, o sizin bacarığınızdan, sənətinizdən irəli gəlir. Neçə kitab bir belə deyək sahibisiniz. İnşallah təqdim olunacaq. Bizim dəyərli Bəylər bəy.
Necəsiniz? Adınızı eşitmişdim, amma bugün real oldu. Təbii ki, Araz bəyin sayəsində tanış olduq. Şadam, xoş gəlmişsiniz bizim bu verişimizə. Emin müəllim, təşəkkür edirəm. Maşallah, bu saraya girən kimi adamın qəlbində bir hisslər, duyğuya baş verir ki, bu maşallah çox gözəl bir saraydır bu. Amma bu sarayı gözəlləşdirən insan nəfəsidir. Musiqidir, şeirdir, sənətdir, gözəl musiqiçilərimizdir. Biz də gəlmişik ki, sizin bu gözəl sarayda bacarımızı göstərək, xalqımıza xidmət eləyək, musiqidir, şeirdir, sənətdir. Bu xalqın gözəl sarımız Zəlimxan Yaqub deyir ki, könlümüzə doğmadır, muğamlar şikəstələr, bu xalqın nəğməsini Allah özü bəstələr. Aradakı Azərbaycan musiqisi var, bu efir vaxtı 2 saat var, bizim tək xidmətimizdir, bu xalqımızın dünyaya çıxışıdır. Burada biz nə eləyiksə, xalq adından danışırıq, xalq adından iştirak edirik. Və söz veririk ki, nə qədər burada iştirak edirsə, inşallah yaxşı çıxış edəcəyik. Təbii ki, bugün bəylər bəy buradasa, demək sözlərimiz maraqlı, səmimi, gözəl şeylər olacaq. Çünki burada, bu masada bəylər bəy var. Və mənim köhnə dostlarımı mən bu masada görürəm. O xanımdır ki, atası da, özü də sənətkarlar bir ailəsindən dünyaya gəlib və tanınan bir insandır. Gülayə xanım, xoş gəlmişsiniz. Qismət bu günədir. Nə əcəb gəldiniz. Gözəl ifalarınız bugün təbii ki, olacaq gedişatda hələ də bizi xalqımız izləsin. Və buyurun, efirdəsiniz. Bütün dünyanı salamlayın. Xoş gördük hamınızı. Dünya TV-ni salamlayıram. Xalqımızı salamlayıram. Çox gözəl, bizim üçün belə şərait yaradıb, belə bir gözəl gündə biz buradayıq. Qəfət xanım, sizi də salamlayıram. Xoş gəlmişsiniz. Sağ olun, xoş gününüzə gələk. Mən də bu gözəl televiziyanımın rəhbərliyini salamlayıram. Arzu edirəm ki, bu televiziyanın ömrü uzun olsun. Sizin də uzun ömrünüz olsun ki, biz də sizlər, biz də sağıraq. Biz də inşallah, yəni bu kanalda istədiyimiz musiqiləri biz oxuya bilək. Xalqımızı sevindirə bilək. Bütün xalqımızı, dünya Azərbaycanlarını salamlayıram. Bütün qohum əqrəban, dost tanışları, bütün Azərbaycanları, Tovuz xalqına hamını salamlayıram. Və arzu edirəm, ömrümüz belə musiqili keçsin. Amin. Musiqsiz bir günümüz olmasın. Təbii ki, musiqi insana ruhu qida verir. Bu, həmişə günümüz maraqlı keçsin. Eyni zamanda musiqsiz... İnsan yaşaya bilməz. Yaşaya bilməz. Çox sağ olun. Mən belə təsəvvür edirəm. Təbii ki, xoş gəlmişsiniz. Çox sağ olun. Gülərə xanım sevənləri salamlayıram. Və İlhamə Nuray, Gəncədən gəlib, bilməm, yükü xurmadır, paxlavadır, təbii ki, özü söyləyəcək. Xoş gəlmişsən, yenidən bu sarayda səni gördüm. Gözəl ifalar, özün bəsələdiyin ifalar olacaq. Təbii ki, xoşdur mənim üçün. Buyur. Can, Emin, salamlayıram. Xoş gördük. Qoy sənin bu yeni ildə bu verilişin inşallah düşərlə olsun. Hər olduğu kimi. Amin Allah. Bəli, hər il olduğu kimi. Sən burada qeyd edirsən ki, tanımadığın simalar var, amma sən tanımamana baxma, özünü bütün dünya tanıyır. Emin brendi bütün dünya tanıyır. Araz müəllimi salamlayıram. Qonaqlarımızı salamlayıram. Cəmi Azərbaycan xalqını salamlayıram. Qərbdə olan bütün Azərbaycan xalqını yenə salamlayıram və Hər birinizə nə arzulaya bilərik? Can sağlığı, uzun ömür, xoşbəxt həyat. Bəli. Amin. Təbii ki, hər bir kəsin istəyi, niyyətin üçün olsun. Və bizim gözəl Zülfü bəy, Şuşalı. Ümumiyyətlə, Şuşa, Ağdam, Qarabağ, bu ad insanın qəlbində, dilində həmişə fərəhlə söylənilir. Bu torpaq yetişdirib səsi ilə. Məlahətdir, qeyri-adi, möcəl bir səsi ilə. Bu sizin qanınızda var, damanınızda var. Və nə xoş mənə ki, bugün biz sizinlə bir yerdəyik və Araz bəyin sayəsində. Xoş gəlmişsiniz. Bax, belə adından sizə minnətdaram. Sağ olun, mən də Dünya TV-nin işçilərin hamısını rəhbərliyi təbrik edirəm, salam deyirəm. Araza da sağ ol deyirəm, Araz müəllimə. Belə, Fatira Vəsaranının midirinin hamısını. Çox sağ olun. Ümumiyyətlə, hörməti izləyəcəm. Bunu mənə həmişə qeyd edirəm. Bu sənətkarlar, doğrudan da, yəni sənəti ilə, yaşları ilə sənətkar demək olar. Çünki bunlar doğrudan da sənət baxımından, staj baxımından çox böyük bir illərdir ki, xalqa xidmət göstərir. Belə adamlar efirdə danışmağa üstünlük yox, səsi ilə, öz bacarıqları ilə tanıdıb xidmət göstərir. Ona görə belə adamlar az danışan olur. Və bizim Leyla xanımımız, təbii ki, Leyla Azəri. Mən də bugün çox şadam ki, Bu gözəl gündə belə bir məclisə dəvət almışam və sizin kimi gözəl bir insanla tanış oldum, belə gözəl sənətkarlarla
tanış oldum. Bu sənət elə bir sənətdir ki, bəlkə yeganə bir sənətdir ki, həmişə istəyir ki, xalqımızın, hər kəsin qapısında şad günlər olsun. Yəni, biz də orada iştirak eləyək. Həm də həmişə, daim yaddaşlara həqiq oluruq. Bugün varıq, sabah yoxuq, bu dünya fanidir. Amma nəsildən nəsilə yaddaşlarda qalırıq. Təbii ki, mən sizə razılaşıram. İlhamə Yusuf qızım. İlhamə xanım, deyir, o səbəbkarı adını eşit özünü görmə. İndi ona görə Alaz bəyən sayəsində bir neçə müğənnəni bugün bu canlı bu masada tanış oldum, gördüm. Xoş gəlmişsiniz bu dəyərli qonaqlar kimi. Sizin nə yeriniz var bu çok masada? Çox sağ olun, xoş gününüzə gələk. Mən də hər kəsi salamlayıram bizi ekran qarşısında. Əyləşib, dinləyən, izləyən xalqımızı salamlayıram. Nə deyim valla, uğurlu olsun, xeyirli olsun, axarıncı olsun verilişiniz. Mən də şad oldum. Çox sağ olun. İnşallah, yəqin ki, davamı gələr. İnşallah. İndi gəlin Alaz bəyini alqışlayaq. Çünki səbəbkar olaraq və gözəl bir ifaya bir stat verək də Alaz bəy. Qırmızı qaflar, yaşıl tumanlar, Mədinədən ərməyə, çoxdur tumanlar, Mədinədən ərməyə, çoxdur tumanlar, Ey, buna qaşkə, buna qəm, Ələm dərdinizə, sənə qəm, Barışma səndə, sənə qəm, bölünsək də sənin borcun, mənim borcum qorumaqdır bu torpağı. Hər qarışı, hər addımı babalardan əmanətdir. Sənin borcun, mənim borcum qorumaqdır bu torpağı. Dağlarında çopur daşı bir qiymətli ləldir onun. Əl qanadan boz tikanı bir ətirli güldür onun. Qoy bilsin ki ölməyəcək kim yolunda öldü onun. Sənin borcun, mənim borcum qorumaqdır bu torpağı. Orada pərvaz danıb çaparın səsi
Ürəkdən gəlməlidir, tərifliyib öyrüksə. Ana kimi qədrin bilək, əgər ana deyiriksə, bu torpağın suyunu içib çöləyini yeyiriksə, sənin borcun, mənim borcum, qorumaqdır bu torpağı. Qardaş kimdir? Qardaş kimdir? Düşmən kimdir? Bir dəfəlik bilməliyik. Namərdlərin əyəq izin bu torpaqdan silməliyik. Bu torpaqda doğulmuşuq, bu torpaqda ölməliyik. Sənin borcum, mənim borcum, qorumaqdır bu torpağı. Gireyli bəylər də deyir, basılmayan gücümüz var. Alınmayan sərt qalamız, sərhədimiz, bürcümüz var. Hamımızın boynumuzda bir evlatlıq borcumuz var. Sənin borcum, mənim borcum, hamımızın borcu qorumaqdır Azərbaycanı.
Rəssam, Müzə Qalabağlı adına məlumdur. Müzə doğrudan da belə səs, belə nəfəs hər kəs istəyir. Yəni, insan bir anlıq dağılır xəyallara və qəm kədəri unudur. Hətta xəstə olan insan belə şəfa tapır, belə nəfəsdə, belə bir ifan işləndə. Valla, siz kimi belə səsli insanlar həmişə qox xalqımıza çox olsun. Biz insanlar da siz kimi insanlara yalnız mənəvi cəhətdən dəstək olub qiymət versə, siz daha da ruhlanırsınız. Bir daha təşəkkürlər və səsinizə qüvvət. Buyurun, əyləş, minnətdaram. İstiqbalını istehsal etdiyi döşə fabriki Avropanın ən böyük döşə fabrikidir. Bir daha qeyd edim ki, İstiqbal Mebel Salonunda gördüyünüz hər çeşiddə yumuşaq və yataq mebel dəstlərini hər bir kəs öz cibinə uyğun, ən münasib qiymətlərlə əldə edə bilər. 2 il zəmanət. İstiqbal Mebel Salonu. Biz reklam etmirik, sadəcə real olaraq təklif edirik. Murmur Uşaq Klubu artıq Gəncədə. Murmur Azərbaycanda yeganə uşaq klubudur ki, 1-3 yaşlı uşaqların inkişafı üçün xüsusi proqram təşkil edir. 3-15 yaşlıları isə burada həm geniş keçidli, həm də orijinal, daim yenilənən dərs və xidmətlər gözləyir. Ünvan: Gəncə şəhəri Həsən Əliyev 69A. Mobil: 055 920 20 80. 022 266 27 70. Bugün bu müğənnilər can qoyan müğənnilərdir. Səsi ilə, sənətləri ilə. Nə deyim ki, Loya xanım? Gözəl bir atanızın övladı. Niyə də dəyərli olmasın? Dəyərli sənətkarın dəyərli də bir övladı olmalıdır. Və indi vaxt məqam sizindir. Deyir, sən olmasam bu dünyanı neynərəm? Əlbəttə, bu insanlar olmasa biz bu dünyanı neynərik? Bu mahnı da elə bir gözəl bir mahnıdır ki, mən onu həsr eləmişəm. Gözəl bir insan üçün deyir, sən olmasan bu dünyanı neynərəm? Gəl alqışlayaq, Gülay xanım. Thank you.
olsam neylərəm? Sənli gülüm yüz illərə tən gələr. Yüz illər sən olmasam neylərəm? Göz dikmərəm dağda şah gül olsa, bu sevgidən yanıb bağrım kül olsa. Göz dikmərəm dağda şah gül olsa, bu sevgidən yanıb bağrım kül olsa. Dünya dönüb başdan başa gül olsa, bu dünya sən olmasan neylərəm? Dünya dönüb başdan başa gül olsa, bu dünya sən olmasan neylərəm? Neylərəm, neylərəm, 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 bu dünya sən olmasan neylərəm? Gülfət xanım, boş yerə gəlməmişsiniz. Araz bəy elə bir ağız dolu danışdı ki, elə bir ağız dolu danışdı, vallahi elə doğrudan da yerinə düşər. Ki elə qonaqlar olacaq ki, hər həftə olduğu kimi, bax belə bu həftədə yadda qalınacaq. Təbii ki, elə sübutdur. Gülfət xanım, Tovuzlu xanımı. Tovuz Qazax ümumiyyəcə qonaqpərvərdir. Vallahi qapısını açan kimi tanı tanımadı. Elə nə gəldi, elə deyir, liş bir qonağım razı geçsin. Ona görə burada mənə elə gəl sıxılmaya ehtiyac yoxdur. İndi sizin də ifanızı eşidək, sizin də bir salamanızı eşidək. Emin bəy, vallahi belə baxıram. Yenə harada, ümumiyyətlə mən soruşmuram kim haradandır, mənim xarakterim elədir. Amma sonra qabaqdakı adam biləndə ki, Tovuzdanım deyir, gözəl insanlardır Tovuzun insanları, siz deyək kimi həqiqətən qonaqpərvərdir. Yəni bunu mən demədən onlar deyirlər. Deyim ki, mənim bizim... anam da Tovuzudur, ona görə deyirəm. Özüm gəncəliyəm, anam Tovuzudur. Bəli, şükür ki, bizim xalqımız elə qonaqpərvər xalqdır. Azərbaycan xalq qonaqpərvər xalqdır, gözəl xalqdır. Təbii ki, mən bax Qarabağlı, Füzuli, Gəncə, Tovuz, Qaza, valla hamısı üç rəhli bayrağın altında yaşayırlar. Bəli, və hamımız Azərbaycanlıyıq. Amma əsas o ki, amma bir şey var ki, hər bölgənin özünə məxsus şirinliyi var, öz adətənəsi var, qonaqpərvərliyi var, ləhcəsi var. Öz şirin ləhcəsi var, bəli. Mətbəxi var. Tovuzun özünə məxsus yeməyi var, Füzuli özünə, ona görə seçmirik. Sadəcə bir yer olaraq, ana yurdumuz olaraq biz fəxr edirik. Sadəcə budur. İndi Qəvvət xanımın bugün bu masada əyləşməyin də səbəbi var, Araz bəyin istəyini olur, amma ifalanı eşidək. Alqışlar gəlsin. Bəli. İlk öncə Bəhram Nəsibovun gözəl bir mansına müraciət edirəm ki, sevməsə öz yurdunu bu dünyadan açar gedər. Və sonra Zeynəb xanımın repertuarına müraciət edəcəm. Zeynəb xanımı öpürəm, bağrıma basıram. Allah uzun ömür can sağlığı versin ona. Və beləliklə başlayaq.
Kleopatra minnətdaram komandasının rəhbərliyinə ki, Bakıda elə doğrudan da elə adı kimi tək fərqli bir məkandır. İndi bugün bayaq söylədim ki, masada bizim müzik erşənliyi ən böyük, deyərdim ki, incəsənətdə dərsdir, məktəbdir. Yəni, baxmayaraq deyil, hələ toydur, oxudum, getdim. Yox, toy ən böyük ağır məsuliyyətli işdir. Firdun Şinskinin bir yaxşı bir kitabı var, Azərbaycanın xalq musiqiçiləri, orada Qarabağ toy ədətləri var. Qabaqcanın toy çalarmış, ifa olarmış, axşam yegəl məclisi olarmış, yeyib gələlim məclisdən, heç kim dinmək, hamı dinməz durarmış. Da qarşı tıqqılsı olmaz, çəngəl olmaz, müasir zamana elə deyil. Mən bilə açıq deyərəm ki, buna versəniz də sağ olun, verməsiniz, cəmatın çoxu toya yeməyə gəlir. Soruşarsan ki, musiqat kim idi, musiqiçi kimdir, aparıcı kimdir, deyir, valla fikir vermədim. Amma buna baxmayaraq, Azərbaycanda çox əla toylar gedir. Toy harada ifa olundu, harada çalındı, kimin qapısı nə oldu, Allah o evin balasını xoşbaxt eləsin. Mağarda da xoşbaxt eləsin, o maşallah gözə sayıda xoşbaxt eləsin. Toyda hamı öz kimliyini göstərir. Bu Azərbaycan toyları bütün dünyaya səs salır. Bax, vardı ki, toy 40 gün olarmış, 7 gün olarmış, 14 gün, 15 gün olarmış. İndi maşallah, bir gün olur, bir gündür, 40 gün əvəz edir. İndi bax, görünəcək, siz yaxşı bir məqama gəldiniz ki, gözəl sənətkarımız Alqayt müəllim dedi ki, bəylər müəllim, mənim yaxın dostum idi. Bana deyirlər ki, cəmaatı ələ al. Mən burada 500 insan var, 500 xarakteri var, mən 5 saatdə kimi tərbiyə eləyə bilərəm. Kim evindən nə məqsədən məraman çıxarsa, toyda özünü elə aparır. İstiqbalını istehsal etdiyi döşə fabriki Avropanın ən böyük döşə fabrikidir. Bir daha qeyd edim ki, İstiqbal Mebel Salonunda gördüyünüz hər çeşiddə yumuşaq və yataq mebel dəstlərini hər bir kəs öz cibinə uyğun, ən münasib qiymətlərlə əldə edə bilər. 2 il zəmanət. İstiqbal Mebel Salonu. Biz reklam etmirik, sadəcə real olaraq təklif edirik. Murmur Uşaq Klubu. Artıq Gəncədə. Murmur Azərbaycanda yeganə uşaq klubudur ki, 1-3 yaş uşaqların inkişafı üçün xüsusi proqram təşkil edir. 3-15 yaşlıları isə burada həm yeni keçidli, həm də orijinal, daim yenilənən dərs və xidmətlər gözləyir. Ünvan: Gəncə şəhəri Həsənəliyev 69A. Mobil: 055 920 20 80. 022 266 27 70. Bir indi aşıq sazı əlinə aldı, görək nə dedi. Nə dediyini özü deyəcək vallah. Allah razı olsun, Allah Taala bütün Azərbaycan xalqına hörmət qayğı göstərən qeyri millətlərə də Allah can sağlığı versin. Gürcü xalqının da bayramı mübarək olsun. Onlar bizim qardaşlarımızdır, bizimlə münasibətləri çox gözəldir. Allah sizdən razı olsun. Bərəkət bu qabaldadır.
Kocası müdür üç genci güler üz. İşgüzar zehmetkeş bu kabaldadır. Çoxdu yaylaqları gözəl görməli. Qonağa ey hörmətli, abələmə ey dostla süfrəli. Sədaqət gözəlli bu qabalda. Qış görünür qəmli qüssəli, çoxdur yaylaqlarımız gözəl görməli. Qonağa hörmətli, dosta süfrəli, sədaqət gözəllik bu qabaldadır. Dünya TV efirində, bax belə baxırsınız, bizim Bakıda adı kimi fərqli olan Kleopatra Şahzadəsinin təşkilat dəstəkləyir. Hər həftənin çərşənbə axşamı demək nədir? Dünya TV efirində mən Eminlə bax belədir. Və bu həftə çalışdıq ki, hər həftə olduğu kimi maraqlı, sevilən bir proqram olsun. Təbii ki, dəvət etdiyimiz qonaqların sayəsində. O qonaqlar ki, hələsinin özünə məxsus məlahətli səsi var. Və indi dəvət edəcəyim. Səhnədə gözəl bir performans yaradacaq, həm də gözəl bir ifa təqdim edəcək. Təbii ki, söhbət Leyla Azərdən gedir. Həm də bildiyimə görə, Leyla xanımın ikinci ifa etdiyi qızına, övladına həsr olmuş bir mahnıdır. Gözəl ifalar olacaq, təbii ki. Niyə də olmasın, bax beləyə gəlsin, mahnı ifa etməsin, geçsin. Bu, böyle bir günahdır. İlk öncə, yenə də mən bu verilişə dəvət aldığıma görə təşəkkürümü bildirəm. Başlıca, amma... Araz müəllimə, səbəbkara təşəkkür edirəm, çünki Araz müəllim dəvət eləyib. Araz müəllim uzun müddətdir, yəni uzun illərdir tanıyıram, toylarda iştirak eləmişik, çox dəyərli. Yəni bütün insani keyfiyyətləri özündə cəmləşdirən bir insandır, həm də gözəl sənətkardır. Buradan mən bir də Qazaxıstana, Rusiya, Yasiyan bir neçə şəhərləri var, ora Türkiyəyə. Ay maşallah. Sonra... Yadımdan çıxıb çox şəhərlə, yəni harada ki, konsertlərdə olmuşuq. Bəli, onların hamısına buradan salamımı göndərirəm. Sağ olun. Bu meydan bu da siz. Oh,
Dostlar, təbii ki, efirdəyik, ansambl burada, biz burada, efirdə, bizim gözəl masa bəyimiz, Bəylər bəy. İndi Bəylər bəy deyir ki, elə çıxışımız bundan ibarətdir. Yox, hələ davam edir. Qarabağ zonası, Füzuli zonası, Uşaq Ağdam, valla bu adlar hər zaman hər kəsin qəlbində yaşayır, yaşayacaq da. Deyir, uşaqlıyam, səsim var, sənətim var. Elə mənim elə bədənimdə, axan qanımda, damarımda Qarabağdır, Şuşadır. Zülfü bəy, Şuşa adını daşımaq da böyük bir məsuliyyətdir ha. Qarabağlı, Şuşalı, Ağdamlı. O bölgə, Allah həmişə o bölgəni bütün dünyada tanıtdırsın. Necə ki, indi tanınırsa, bundan da artıq tanınsın. İndi eşidə sizi, vallahi bunun sizdədir. Nə demək istəyirsiniz? Alqışlayaq. Sağ olun, sağ olun. Sağ olun, təşəkkür edirəm mənə dəvət etdiyinizə görə. Şur təsnifə qoyacağım, hatirəsini. Buyurun, böyük məmnuniyyətlə. Thank you.
Və indi növbəti bir xanım ifaçım. O xanım ki, doğrudan da elə həmişə çalışır ki, efirlərdə, toşənlərdə sevilən bir mahnı ifa təqdim etsin. Və yəqin ki, o uğru da, o sevgini də insanlardan alır və görür. Təbii ki, uğru davamı daimi olsun, davamlı olsun, həmişə zirvələrdə olasınız. Bizim İlhamə Yusif qızı. Sizin ən çox repertuarınızda sevilən hansı mahnıdır ümumiyyətcə? Daha çox o mahnı istəyirlər. Tələbat var. Mən ümumiyyətlə, yəni bütün yəni bizim mahnılarımıza janrlı sünifəsiz, qarşı şəkildə. Ancaq mənim elə adımı deyəndə İlhamə deyirlər ki, retro mahnıları oxuyan İlhamə. Sizin pesatınızdır. Həm də devzinizdir. Valla, mən özüm deyim də, amma belə deyirlər. Yəni deyəndə ki, hansı İlhamə, öz də deyirlər Sumqayıt İlhamə. Belə də deyirlər ki, hətta adından tanınır. Belə deyirlər ki, hətta arxiv İlhamə. Çox sağ olun. Gəlin İlhamə xanımı alqışlayaq. Sağ olun. Mən Tahir Əkbərlə işləyirəm. Tahir Əkbər bizim gözəl, əvəz olunmaz bəstəkarımız. Və onun elə mahnısını ifa edəcəm. Bir neçə mahnılarını ifa edirsən mən bildiyimə görə təhlükə. Bəli, çox mahnılarını yəni ifa edirəm. Ancaq bugünkü mahnı... Səsinizə, tempinizə uyğundur özdür. İndi oxuyum görür. Və dünya Azərbaycanlarına salamlarımı göndərirəm. Bizim gözəl Naryısk şəhərində Şirvan müəllim, Hacı Nurəddin müəllim var. Onlara salamlarımı göndərirəm. Krasnoyarsk şəhərində Ələkbər müəllim, Ruslan qardaşımıza, Fəqan müəllimə, Akif müəllimə salamlarımı göndərirəm. Və Leningradda bizim Peterdə qardaşlarımız var. Onlara da salamlarımı göndərirəm. Elçin qardaş və Rasim qardaşıma. Yenidən alqışlayaq. Hafiz Baxış sözləri, Allah qəni rəhmət eləsin. Və qeyd edim ki, bu mahnının ilk ifaçısı da Elmirə xanım Rəhimova olubdur. Və növbəti də bir dənə bizim gözəl, yəni bir şən mahnı olacaq o da. Yəni onu da adını istəyirsiniz deyim. Təbrik söyləyindi və Marat Darvazov var, bizim gözəl müğənnimiz. Onun musiqisi sözləri onundur. Yaman olur dağ başını, duman alır gönül.
seni görmeyende. İlhamem, sən də sevən araz deyil, sən də tanıyan araz deyil, sən də maşallah tək Gəncə basarda deyil, Azərbaycan bütün bölgələrində sən artıq öz səsinlə tanınırsan, toylarda olursan. İndi təbii ki, o nənəmin balası, gözəl ifalar, bu səhnə, bu sən, nə demək istəyirsən, hansı ifa olacaq, təbii ki, sesim sənindir. İlk mahnım Emin, balamın nənəsidir adlanır. Mən bunu bütün ağbiçək analarımıza həsr eləmişəm. Özüm maraqlı daha səhər-səhər ac qarına, yuxulu-yuxulu bu mahnı birdən bu xanım da Gülşəyə gəlib, da coşub daşıb. Yəni nənəmiz nə qədər yaşda olsa da yenə nənələr yorulmur. Təbii ki. Yenə nənələr bişirir, düşürür. Valla. Nənə üçün ən dəyərli nəvələrdir. Valla. Nəvə varsa nənə həyatda hər şey var. Nənə çox nəvəni sevir. Təbii ki. Bu hər bir hamımız bilirik bunu. Heç nə, birinci mahnımda belə, ikinci mahnımda həyatda ən dəyər verdiyim insana yəni bunu həsr eləmişəm. Oxuyaram, eşidərsiz. Alqışlayaq. İlhamə Nuraya. Balamın nənəsidir bu.
İstiqbal markası mebel satışına görə daima öz üstün zirvəsini dünyada üçüncü yerini qoruyaraq saxlayır. İstiqbal mebel dedikdə komfort, rahatlıq, keyfiyyət deməkdir. İstiqbal mebel keyfiyyəti ilə 100 ölkədə tanınaraq seçilir. İstiqbal mebel salonunun istehsal etdiyi keyfiyyəti və rəngi solmayan yumuşaq və yataq mebel dəstlərini ən münasib qiymətlərlə əldə edib evinizi bəzəyə bilərsiniz. İstiqbal mebel salonu Gəncə şəhəri Şahsman Xətəli prospekti 71-də fəaliyyət göstərir. Onunla qeyd edin ki, İstiqbal mebel Gəncə basarını əhatə edir. Murmur Uşaq Klubu artıq Gəncədə. Murmur Azərbaycanın yeganə uşaq klubudur ki, 1-3 yaşlı uşaqların inkişafı üçün xüsusi proqram təşkil edir. 3-15 yaşlılar isə burada həm geniş keçidli, həm də orijinal, daim yenilənən dərs və xidmətlər gözləyir. Klubumuza daim uşaq və ailə üzrə ekspertlər, təlim masterclass və görüşlər keçirilir. Böyüklər də murmurla öyrənir və əylənir. Klubumuzda daim uşaq və ailə üzrə ekspertlər, təlim, masterclass və görüşlər keçirilir. Murmur Uşaq Klubunda keçirilən dərslər sayəsində uşaqlarınızın istedadı daha çox inkişaf edəcək. Ünvan: Gəncə şəhəri Həsən Əliyev 69A. Mobil: 055 920 2080. 022 266 2770. Yeni təmirdən çıxmış Kleopatra Şadlıq Sarayı artıq sizin xidmətinizdədir. Toylarınız üçün 350-400 nəfərlik geniş, banket, nişan, ad günləriniz üçün 100-150 nəfərlik kiçik zal zövqünüzə oxşayacaq. Yüksək servis, mükəmməl akustika, heyrətamiz Kleopatra'da. Toyunuza populyar müğənnilərin dəvəti də tərəfimizdən sifarişlə həyata keçirilir. Diqqət! Kleopatra'da toy edənlərə restoran tərəfindən kranla video çəkiliş hədiyyə. Ünvan: Bakı şəhəri Babək prospekti 23/15. Maşın bazarının yanı. Bizim Gülayə xanım, ümumiyyətcə sizin Araz bəyin təklifi oldu, təbii ki. Xoş oldu mənim üçün. İndi deyin görüm, qısa olaraq verilişə öz fikirlərinizi, qısa, tam qısa fikirlərinizi bildirin bizim haqqda. Araz müəllimə, təşəkkür edirəm. Valla, belə bir gözəl insanlarla bizi ünsiyyətdə qurdu. Allah hamınızın canına dəyməsin. Çox gözəl, çox əla. Abi hava gözəl, siz gözəl, hər bir şey gözəl. Maşallah, masadaşı əyləşən insanlar gözəl. Hamısı şey gününü tamamlayır. Minnətdaram. Araz bəy, çox sağ ol, gözəl insanlara görə. Allah həmişə səsini var eləsin. Eldə, obada, toyda və hətta efirlərimdən belə daima səni görüm. Təşəkkür edirəm. Gözəl atama salam göndərirəm. Öpürəm ona. Hansı kişi? Əvəzxan. Xan kişi. Əvəz olunmaz ilə Əvəzxan kişiyə bir salam göndərir. Əvəzxan xan kişi. Allah canı sağ eləsin. Allah onu var eləsin ki, bizi kimi evladı var onun da. Allah bütün valideynəmi canı sağ eləsin. Ona görə tam səmimi olan, minnətdaram. Əvəzxan müəllim həm böyük sənətkardır, həm də gözəl insan. Təbii ki. Gözəl insanla gözəl övladı var. Çox şadam ki, bir gün onun qızı ilə mən tanış oldum. Təbii ki. Sizə müvəffəqiyyətlər arzu edirəm. O kişinin həmişə nəfər dəyər, başı ucu eləyəsiniz.
Çok teşekkür ederim size. Araz Mellim'e yeni davet etmişsiniz beni bura. Bu güzel ansambla teşekkür ederim. Sağ olun. Sesiniz daha yükseklerden gelsin. Tabii ki. Dediğim gibi verilişinizin ömrü uzun olsun. Sizin güzel de. Olsun. Sizin de hemçinin. Çünkü siz de var olunca bize her hafta sizi... Güzel konaklarla birge. Minnettarım. Yan semeller açan daha teşekkürümü bildiririm Araz Bey'e de. Araz Bey öz xeyirxahlığını her şey gösterir, yine de gösterdi. Sağ olsun. Arzum oldu ki bu 2017-ci il her birimize düşerli olsun. Amin. Uğurlar uğur üstündə olsun. Ruzu bereketimiz bol olsun. Sürü içinde yaşayaq. Təbii ki. Sürü içinde. Ən birinci əsas ordu Allah niyet. Bizim əskərlərimizə. Ordumuzu korusun. Zabitlərimiz əskərlərimizi korusun. Təbii onları ki. Allah korusun. Amin. Sərhədlərimiz möhkəm olsun. Qandan qadadan uzaq olaq. Thank you.
İstiqbalın istehsal etdiyi döşə fabriki Avropanın ən böyük döşə fabrikidir. Bir daha qeyd edim ki, İstiqbal Mebel Salonunda gördüyünüz hər çeşiddə yumuşaq və yataq mebel dəstlərini hər bir kəs öz cibinə uyğun, ən münasib qiymətlərlə əldə edə bilər. 2 il zəmanət. İstiqbal Mebel Salonu. Biz reklam etmirik, sadəcə real olaraq təklif edirik. Murmur Uşaq Klubu artıq Gəncədə. Murmur Azərbaycanda yeganə uşaq klubudur ki, 1-3 yaş uşaqların inkişafı üçün xüsusi proqram təşkil edir. 3-15 yaşlıları isə burada həm geniş keçidli, həm də orijinal, daim yenilənən dərs və xidmətlər gözləyir. Ünvan: Gəncə şəhəri Həsənəliyev 69A. Mobil: 055 920 2080. 022 266 2770. Mən ümumiyyətcə sizin verilişi sevirəm və sevməkdə də davam eləyəcəm. Araz müəllimə böyük təşəkkürümü bildirirəm. Emin, sənə də təşəkkür edirəm. Harada sən varsan, orada mütləq partlayış var. Minnətdaram. Çox sağ ol. Sizin sayəsində. Kleopatra Şadlıq Sarayını çox sevdim, çox bəyəndim. Mən nəinki bura, burada toyu olan xanımlara, gəlinlərə Kleopatra kimi güclü olmaq arzulayıram. Ay, gözəl bir istəyidir. Minnətdaram. Çox sağ ol. Hər birinizə belə gözəl günlər, belə həmişə demək, gülmək olsun.
veriş necə idi, qonaqlar necə idi? Valla, çox gözəl idi, səmimi deyirəm mən də. Araz qardaş olan yerdə hər şey gözəl olur və aparıcımıza da söz ola bilməz. Özü nurlu, sözü nurlu, çox şad oldum. Aşıq Əvəskan yadigarını tanıyırdım, amma bu xanımlarla da, qardaşlarımızla da tanış olmaq çox şad oldum. Həmişə belə gözəl, valla deyir, pis günümüz belə olsun. Pis günümüz maraqlı, dəyərli olsun. Allah hamımızdan razı olsun. Amin. Sağ olun. Buyur, alabilirim. Mən icazənizlə bir gözəl insanın adını çəkmək istəyirəm, Çingiz bəy. Çingiz bəyə də öz təşəkkürümüzü bildiririk. Yəni, bu verilişdə iştirak eləməyimizdə onun da böyük əməyi var. Təbii ki. Kimin əməyi varsa, dəstəyi varsa, Allah canına sağ eləsin. Nəsə, musiqiçi qardaşlarımız da var olsun. Ansambula işq olsun. Bəli, tərəf müqabillərimiz. Mən bu efir vasitəsilə bir gözəl bir insana təşəkkür etmək istəyirəm ki, mən bunu sənətə gəlməyimə görə, yəni Novosibirsk şəhərinə salamlar göndərirəm. Rövşən müəllimə salam göndərirəm. Sağ olsun ki, onun əməyi çoxdur. Yəni, mənim bu sənətə gəlməyimdə, mən həmişə demişəm, deyəcəm də, yəni bu sənətə gəlməyimdə mənim ucarlı Rövşənə çox təşəkkürüm var. Var olun. Allah hər kəsə kömək olsun və indi səbəbkar, buyur. Sizdə təbrik söyləyin, qonşular rəqsə demək eləyin.
sesli sessiz de tebrik söyleyin. Komşuları rekse devet eyleyin. Bey geline siz de tebrik söyleyin. Komşuları rekse devet eyleyin. Bu meclise siz de tebrik söyleyin. Çok sağ olun. Vaktinizi bize ayırdınız. Ben de size teşekkür ederim Emin Bellim. Çok güzel çeşitli. Arazi kardeşime de teşekkür ederim. 30 ile yakındır ki ben Arazi tanıyorum. Allah var eylesin. İnşallah güzel 30 daha da artar. Bazası. Vallahi bu insanda yok sözü olabilmez. Güzel bir değerli, bizim hemkar değerdim, hem masa beye değerdim, hem şair değerdim, yazı değerdim ve aynı zamanda güzel bir kitap sahibisiz.
İki kitap yüzü gördünüz mü? Neşr olunur. Yoksa bir neçə. Buyurun, təqdim edin. Beş kitap. İkisi var. Ve bu ikisi de mənə hediye olunur. Düz mü? Böyük... Gileyli bəylər. Böyük şairimiz, tüm dünya ədəbiyyatının tacı olan Nizami Gəncəvin bir sözü var. Şeyh Nizam yazıb ki, danışanda sözünü danış müxtəsər, o kadar danışma ki, bəst desinler. Bu yığcam bir məclisdir. İki saat bizə vaxt ayırmışsınız. Sağ olun, təşəkkür edirik. Burada gerek bir bizim vaxtına hürmət edək. Əgər bir kitabdan danışmağa qalsa, gerek burada bir 5 saat, 6 saat danışaq. Amma Emin müəllim, sağ olun ki, belə sual verirsiniz. Paşa Salahlı deyib ki, kitabsız da oxuyarlar şiirimi. O şiirdə bir şiiriyyət varsa, onun çap olması o kadar vacib deyil. Mən böyük bir müqayisə edəcəm, bir dəqiqə danışıram. Böyük Sokrat, Yunan filosofu yazı çıxanda bu yazıdan imtina edib. Deyək ki, mənim yazdıqlarım xalqın beynində qalmayacaqsa, o kağızda qalmaz. Amma zamana dəyişib. Zaman o zaman deyil. İndi kitab dediyin gedər, yazdığın qalar. Bu kitablar, yəni o sayıdan ölçülmür ki, sayıdan ölçülmür. Bilendir Hüseyin var bu Ağstafa bölgəsindən yazıb ki, balaca bir şey kitabında. Yaxşı sözlər əvvəl axır, el içində olacaq car. Bircə şiirin xətirinə bir kitab alan da var. Əgər o kitabda bir dənə şiirin varsa, ya da qalan şiirin varsa, şairsən... Mütləcə oxunmalıdır. Oxumalıdır. Mənim nə qədər sözlərimi fərq qoymaram. Bunlar mənim gənc həmkarlarımdır. Könül xasiyyətindən tutmuş ən aşağı belə tanımayan adama qədər oxuyanların hamısına mən təşəkkür edirəm. Könül xanım bir diskdə mənim 30 dənə şeirimi oxuyub Laləzər Musa. Mənim qalaqladınız. Ümumiyyətlə bir çox xalq qasəm sənətkarlarımız sizin şeirlərinizə yer verib. Albomda, efirlərdə, toylarda bu mütləq səslənilir. Qəhrəmanov Qəhrəman Qiyas oğluna, Fəsiyev Rafael Şamxal oğluna, Məmmədov Səhrət Qurban oğluna, Raquf qardaşıma, Məhərrəm müəllimə və axırıncı kitabım Qazax bölgəsindən, Qazax bölgəsinin Abbasbəyli kəndindən dəyərli bir yoldaş dostumuzdur. Göyüşov İlxan Göyüşoğlu. İki dənə mənə kitab çap etdirib. Bu 60 yaşına vaxt gəldi bilmədim. Həqi bilmədim. Qardaş kitabı. Allah ömrü versin sizə. Beləcə sizin hesabınıza, müğənnilərin hesabına şairlər də yaşayırlar. İstiqbalini siyasal etdiyi döşə fabriki Avropanın ən böyük döşə fabrikidir. Bir daha qeyd edilmiş ki, İstiqbal Mebel Salonunda gördüyünüz hər çeşiddə yumuşaq və yataq mebel dəstlərini hər bir kəs öz cibinə uyğun ən münasib qiymətlərlə əldə edə bilər. 2 il zəmanət. İstiqbal Mebel Salonu. Biz reklam etmirik, sadəcə real olaraq təklif edirik. Murmur Uşaq Klubu. Artıq Gəncədə. Murmur Azərbaycanda yeganə uşaq klubudur ki, 1-3 yaş uşaqların inkişafı üçün xüsusi proqram təşkil edir. 3-15 yaşlılar isə burada həm geniş keçidli, həm də orijinal, daim yenilənən dərs və xidmətlər gözləyir. Ünvan: Gəncə şəhəri Həsənəliyev 69A. Mobil: 055 920 2080. 022 266 2770. Təklif və əlavəniz. Emin qardaşım. Ansambula söz yoxdur, məkana söz yoxdur. Həqiqi hər şey mənim ürəyimcə oldu. Allah sizi canınız sağ eləsin. Həqiqi də deyilən kimi var ki, məsəl üçün bu verilişi aparmaq, diyalog qurmaq, yəni hər kəsə nəsib olmur. Siz çox gözəl ünsiyyət qurursunuz. Məsəl üçün heç kəs burada məsəl çətinlik çəkmədi danışmağa. İlə fırıcılar var ki, səmimili söhbəti var. Dəmirsən nətərdir. Yəni, sıxılmadınız. Tam səmimi olduq, rahat olduq. Ümumiyyətlə bir şeydim daha. Aparıcı gücünü, sabadını, özünü qonaqlarına göstərməməlidir. Qonaq Allahın qonağıdır. Bugün əgər hər bir insan bölgədən, kənddən, rayondan asılmayaraq mən deyib gəlibsə, burada seçkinlik ehtiyac yoxdur. Çünki sənətkarın öz yeri var. İnsanın, hər bir insanın da öz yeri var. Mən seçmirəm. Ümumiyyətlə, bu yeni musiqisidir, bu köhnə musiqisidir. Əsas olur ki, mənə deyib gəlmişsinizsə, mənim üçün dəyərli qonaqsınız. Qonaq Allahın qonağıdır. Deyə görüm. Mənim dediyim qonaqlar ürəyinizcədimi? Valla, belə olmasa, var, mən əhval ruhədə olmazdım. Onda bir gözəl alqış. Minnətdaram hər bir kəsə. Özünüz özünüzü alqışlayın. Təbii ki. Allah sizin canınızı sağ eləsin. Yaxşı, o müğənnilərimiz də üzümüzə ağrıyəmizə ruhu gidə bilən ansambuldur. Bu ansambulu alqışlayaq da. Növbə ilə deyirəm də. Ansambulumuzu da gözəl alqışlayaq. Allah canlarını sağ eləsin. İntiqam qardaşım məsəl üçün, mərkəz qardaşım. Təbii ki. Qarabağ bölgəsindən Şuşadandılar. Onların məsəl üçün çox... Sənətkarlardır. Bərbər. Təbii ki. Allah bu qardaşlar da hamısı məsələn Füzulidən, yardımıdan, Allah canlarını sağ eləsin. Bütün hamısına təşəkkürümü bildirirəm. Bu həftələrdə bu qədər. Hörmətli izləyicilərimiz. Mənim bir... Deyin. Təbrikim var. Buyur. Mümkünsə. Mən Çingiz qardaşıma, Rövşən müəllimə salamı çatdırıram.
Bütün Azərbaycan xalqına, bölgələrə bölməyəcəm. Azərbaycan xalqına salamı çatdırıram. Bütün dünyaya salamı çatdırıram. Siz sevənlər az deyil, tanıyanlar az deyil. Bütün dünya sizi izləyir. Ona görə bu ümumi salamıma bütün siz tanıyanlara. Mən bir də Xırdalan rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova başda olmaqla bütün aparatçılarına salamlayıram. Salamlara biz də qoşuluruq. Bir də İlqar qardaşımı salamlayıram, Şuşalı. Əlamşah qardaşımı. Bugün ümumiyyətlə verilişin mövzusu salamlar oldu. Maraqlıdır. Salamlar hər bir ünvana çatsın. Minnətdaram, çox sağ olun. Allah həmişə sizin sənətinizdə yeniliklər, uğurlar bəxş eləsin. Və biz də sizləri hər həftə yeni ifalarla təqdim edək. Bu həftəlikdə bu qədər. Gələn həftə görüşmək ümidi ilə. Mən Şuşa İcra aparatına salamı göndərirəm. Şəxsən Bayram müəllimə, bütün elobuya, Şuşa elinə gözəl salamı göndərirəm. Bir zaman qoynunda bir pəri gördüm, adamlar qoz adamlar. Qoynunda da bağlayan kəri gördüm, adamlar qoz adamlar. Qoynunda da bağlayan kəri gördüm, adamlar qoz adamlar. Əzizim tərsəməni, tərsəməni, tərsəməni. Qarsalıb tərsəməni, tərsəməni, tərsəməni. O qədər çevrələyim, çevrələyim, çevrələyim. Qanımaz gürsəməni, gürsəməni, gürsəməni. Adamlar qoz adamlar, adamlar qoz adamlar. Doğmalıq gətirməz yadın sevgisi, bir
müqəddəs sevgidir, qadın sevgisi. Sevgi tükənanda ömür də bitir. Sevənlər qoy sevsin, toy tükənməsin. Allahın verdiyi pay tükənməsin. Sevənlər qoy sevsin, toy tükənməsin. Allahın verdiyi pay tükənməsin. Sevgi ürəklərdən qoy tükənməsin. Sevgi tükənanda ömür də bitir. Gileyli bəylərəm, qəlbim deyil daş. Sevgi hər insanı güldürmür qardaş, qocalı, xəstəli öldürmür qardaş, sevgi tükənəndə ömürlə bitir. Öl ölkəmizdə görmələr var, başqa bir ələmdəyir. Öl ölkəmizdə görmələr var, başqa bir ələmdəyir. Yaşımı ne edirsen?